Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Proseslər hədəfin daha geniş miqyaslı olduğunu göstərir. Oxu24.com xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərmanlı qeyd edib. Siyasi şərhçi İrəvanın məqsədini bir neçə kontekstdə dəyərləndirib. Birincisi, sərhədin delimitasiyasının qarşısını almaq. Yeni Laçın yolunun istifadəyə verilməsindən sonra bu istiqamətdə sərhədin bərpası başlandı. Bu işğal dövründə Ermənistanın irəli çəkdiyi dövlət sərhədinin bərpasıdır və proses konkret xətlərlə əsasən aparılır. Əsas diqqət çəkən məqamlardan biri də rəsmi İrəvanın Azərbaycan ordusu tərəfindən sərhədin bərpası prosesinə əvvəlcə etiraz etməməsi, hər şeyin razılaşma əsasında həyata keçirildiyini deməsi, etirazın mühəndis işlərinin aparıldığı vaxt etməyə başlaması idi. Paşinyan bəyan etdi ki, Laçın istiqamətində sərhədin 12 kilometrlik hissəsinin 7 kilometrində yerləşmə məntəqələri dəqiqləşdirilib, 5 kilometr hissəsi mübahisəlidir. Əgər 7 kilometr hissə xəritə üzərində dəqiqləşdirilirsə, İrəvanın 5 kilometr hissədə etiraz etməsi şübhələr yaradır və istisna deyil ki, burada məqsəd bugün baş verən hərbi eskalasiya əsas yaratmaq üçün səbəbin formalaşdırılmasıdır. İkincisi, masadakı razılaşmaları dağıtmaq və yeni şərtlər formalaşdırmaq. Hərbi eskalasiya İrəvana siyasi baxımdan lazımdır. 44 günlük müharibədən sonra danışıqlar masasında gündəmdə olan məsələləri sıfırlayır, yeni gündəm formalaşdırır, yaxud ən pis halda prosesi uzadır.